Balaca ümidim var idi. Hardasa ümid eləyirdim ki, nəsə oldu. Bəs sizdə necə? Mənim üçün maraqlıdır. Mən hər qədər o qədər ağırlaşmış formada müraciət edirlər ki, xəstələr. Mən deyərdim ki, hamısında çox illərdən sonra müraciətlərdir. Mən özüm baxanda da xəstəyə, özümdə də ümid olmur. Baxanda doğrudan o qədər ağır formada olurlar ki, müalicəni başlayanda həmişə ürəyimdə deyirəm, Allah özü kömək olsun, Allah bizə kömək olsun, həm mənə, həm xəstəyə ki, biz bunun ötəsindən gələk. Yəni burada birinci növbədə demək, mən həmişə deyirəm ki, Allah özü kömək olsun, bizim işimiz rast gətirsin, yəni rast olsun. Çox işləmək lazım olur bunlarla, çox çətindir, düzdür, çox uzun müddətlidir. Mən özüm də çox cavabdeyilikdir. Mən bilirəm ki, yaş baxımından da siz keçirirdiniz. Yaş çox böyük risk qrupuna aid olan xəstələrdir. Yəni bu klimaks dövrünə gəlib o müddətə düşə bilərdir. Artıq yumurtalığın fəaliyyətdə sönür, müalicə eləmək üçün vaxt da qalmır, vaxt uzun müddət, vaxt lazımdır, müalicə isə qısa müddətə bunu sona çatdırmalıdır. Ona görə çox çətindir, bəli, çox məsuliyyətlidir. Mən özüm də çox belə halda əziyyət çəkirəm. Amma Allah kömək olur bizə, dərimiz yaxşı olur. Bax, mənə maraqlandırır yəqin tamaşaçılarımızı da. İkinci hamiləlik qeydə alına bilər? Xanımda təbii ki, bir az müalicə olunsa, bəlkəm də alına bilər. Amma ona tam təminat vermək olmaz. Təbii ki, müraciət eləsə, müəyyən yumurtalı stimulyasiya edən, uşağa götürmüşsünüz, buyurun, verin anasına. Uşaq yumurtalı stimulyasiya eləməklə, bəlkəm də ikinci dəfə də hamiləlik baş verə bilər. Aha, bu da bizim, necə deyərlər ki, əsərimizin qəhrəmanı. Proqramımızın ən gözəl məqamında, təbii ki, hər bir ailə inşallah ki, qismət olsun, şirin şəkər balamız qismət olsun, hər bir ailədə, necə deyərlər, o sevinci yaşları görünsün, yalnız və yalnız. Və necə ki, xanımımız bu uşağı qucağında belə tutub əzizləyir, əziz tamaşaçılarımız. Allah da Allah sizə də qismət eləsin ki, sizin də qucağınızda, bax belə, fərq etməz, qız olsun, oğlan olsun, əsas sağlam olsun. Bax, belə bir uşaq görək. Hər birinizə bunu arzulayıram. Və təbii ki, ilk dəfə keçirdiyiniz o hissləri sözlə ifadə etmək çətindir. Artıq doğuş prosesində uşağınızı əlinizə almaq, düzdür. Biraz bəlkə bizə başa deyərdiniz, danışardınız onu. Gəldim də. Nə keçirdiniz, nə hisslər keçirdiniz o anlar? Çox çətin anıma keçirdim. Çətin hisslər keçirdim, bir ana kimi. Uşağı qucağıma alanda elə hiss edirdim ki, dünya mənimdir. O bütün çətinliklər ki, hansı ki, keçirtmişsiniz, o bəlkə də sizə bir anlıq unuduldu, hə, hamısı? Bir anlıq unuduldum hər şeyi. Mənim özüm kömüdə bir çox gəlinlər var, bir çox analar var. Sonsuzdan əziyyət çəkən qadınlardan xahiş elərdim ki, bir tək klinikasına müraciət etsinlər və mənim kömüdə bir övlada sahib olsun. Xan, siz də yəqin ki, söyləmək istəyərsiniz ki, o hansı ki gözləmə mövqeyində dayanıblar, gözləyirlər, düzdür. Yəqin ki, onlara sözünüz var ki, indi söyləyəsiniz ki, vaxt getməsin, yaş da özünü göstərir, bir üzə verir. Yəni, yəqin ki, onlara müraciət eləyərsiniz indi ki, tez bir zamanda müalicəyə başlasınlar. Necə deyim, necə başlasalım? Mənim üçün çox çətindir belə yerdə danışmaq. Amma ki, hər bir anıya, hər bir qadına lazımdır da müraciət eləmək. Elə problemlər var ki, onu bəzi həkimlər həll eləyə bilmir. Elə problemlər var ki, çox çətinliklə də olsa, bizim mütəxəssis həkimlərimiz onu aradan götürür. Elə də müalicə eləyir. Nə qədər çətin müalicə olunsa da, onlar öz öhdələrinə götürür. Bax, bir də gənc ailələr də var ki, neçə il bu problemlərlə qarşılaşırlar və onlarda səbir təmkin yetmir ki, ailələrini qoruyub saxlasınlar. Bəs onlara nə sözünüz ola bilərdi? Onlara da mən... Yəni, ailələri bu yüzdən dağılır, xoşa gəlməz bir halla rastlaşırlar. İnsanda səbir yaxşı şeydir. Bir də ümid. Səbirləri, ümid, hər şey səbirə bağlıdır. Səbirlə də ümid bir yerdə... Çox gözəldir. Deyəsən, qızınız aparıcı olacaq. Bax, görsünüz, əlini mikrofona əl atmaq istəyir elə. Dayana bilmir. Allah saxlasın. Can sağlığı ilə böyüdəsiniz. Necə deyim? Allah da Allah hamıya qismət eləsin. Bundan sonra onun yalnız və yalnız xoş sözlər, xoş sədalarını eşidəsiniz. Mən sizə yalnız bunu arzulayıram. Və sizə də bu cür qəhrəmanlıq göstərdiyinizə görə, o cür qadın ümumiyyətlə hər zaman necə deyəli,
acıları, ağrıları, kədəri ürəyində saxlayan bir insan olur. Amma bunun müqabilində özünü toplayıbsa, güc tapıbsa özündə və ümidini üzməyibsə, bu doğrudan qadının nə qədər möhkəm olduğundan xəbər verir. Afa xanım, bu uşağın dünyaya gəlməsində bilavasitə olaraq Allahın köməkli ilə yəni dünyaya gəlib, amma sizin də təbii ki, səyiniz olub burada. Və belə uşaqlar məni gəlir ki, sizə daha çox əzizdir. Hə? Neçə ildən sonra dünyaya gələn uşaqlar? Neçə ildən, mən adətən çox uşaq sevənəm. Çox uşaq sevənəm və hər dəfə bu qadınlar dəng eləyib. Əlbəttə, birinci növbədə telefonla hamilə olduqlarını bildirirlər və hər dəfə onlar dəng eləyib hamilə olduqlarını telefonla bildirdikdə mən hesab edirəm ki, bir qədər cavanlaşıram, bir qədər ömrüm uzanır. Yəni, mənim üçün bu çox əziyyət çəksəm də, çox çətin olsa da, çox həyəcan keçirsəm də müalicə müddətində. Onların hamilə olmaqları məni bu əziyyətdən də qurtarır, mənim ömrümü də uzadır, həyatımın mənasını da verir. Mən hiss edirəm ki, artıq nəyə görə yaşayıram. Təbii ki, o şad xəbəri eşidəndə bəli, bu şad xəbər mənə hər şeyə müqayisə olunmayandır. Müqayisə olunmaz, sevinç doğrudan gəlir. Mən belə artıq o qədər öyrəşmişəm ki, mən bunu eşitməyəndə darıxıram. Gec olanda bir qədər xəbər ola bilər, yaşayanlar qədər də hövsələsizliyə özüm deyirəm. Amma təbii ki, nəticə gözləyirəm, nəyəsə gözləyirəm, nəyəsə yaxşı bir şey gözləyirəm. Həyatın təbii ki, mənası gözləməkdədir, ümiddədir. Təşəkkür edirik sizə, minnətdaram sizə gəldiyinizə görə, bizim dəvətimizi qəbul etdiyinizə görə. Bəli, əz dinləyicilərimiz və ən nəhayət sonsuzluq haqqında söhbətimizi bax bugün hər zaman kikman aparırdıq. Amma bugünləri sonsuzluğun ən gözəl müalicəsinin canlı nümunəsini görürsünüz. Və mən də arzulayıram ki, hər birinizə inşallah ki, bax, belə uşaq qismət olsun. Təşəkkür edirəm sizə, gəldiyinizə görə. Sağ olun. Bəşəriyyət onun adı ilə başladı. İnsanlıq ondan çoxaldı. O, gözəlliyin ölçüsü oldu. Ən yüksək dəyərə, ən yüksək dərəcəyə ucaldı. Cənnəti amalı ilə qazandı. Onun adı qadındır. Onun adı anadır. O, həm güclü, həm ağıllıdır. O, həm qürurlu, həm də hökümlüdür. Kim deyir ki, qadın zəifdir? O, sadəcə zərifdir. Qəzər TV-nin zərif saatlarında görüşək. Tibbi təcrübəyə görə ittiham? Şoykan Kukun qarşısını almalıyıq. İttiham eləyiblər. Biz insanları xilas eləmək üçün həkim olmuşuq.